Hörmətli tamaşaçılar, İKİSAİL İnternet Televiziyasının efirində siyasi baxış verilişidir. Bugünkü müsahibimiz Yeni Azərbaycan Partiyası Qadınlar Şurası İdarə Heyətinin üzvü, YAP Savunçu Rayon Təşkilatının sədri Mehriban xanım Abbasquliyevadır. Hoş gəlmişsiniz Mehriban xanım. Sizi studiyamızda görməyimizdən şadıq. Mehriban xanım, bugünkü mövzumuz Yeni Azərbaycan Partiyasının 25 illik yubileyinə həsr olunub və birinci sualı icazənizlə belə başlamaq istəyərdik. Hər bir mühüm hadisənin baş verməsini zəruri edən səbəblər var. Bəs Yeni Azərbaycan Partiyasının yaranmasına yol açan amillər hansılardır? Çox sağ olun sualınıza görə. Yeni Azərbaycan Partiyasının yaranmasının zərurəti 90-cı illərin əvvəlində yaranmış vəziyyətdir. İstər sosial həyatda, istər iqtisadi, istər bizim siyasi və ölkəmizdə yaranmış siyasi böhran nəticəsində öz Yeni Azərbaycan Partiyasının yaranması zərurəti oldu. Və ölkəni uçuruma aparan, qardaş müharibəsinə aparan radikal qüvvələrin yaratmaz fəaliyyəti nəticəsində artıq ölkə dağılma mərhələsinə qarşısında idi. Və sözsüz ki, bizim xalqımız çox müdrik xalqdır və bizim xalqımız yetkinliyi ilə gözlərini, ümidini, pənahını Ulu Öndər Heydər Əliyevə yönəltdi. 91 nəfər ziyalının imzası ilə Ulu Öndər Heydər Əliyevə müraciət olundu və ölkəni bu böhrandan, parçalanmadan xilas etmək xahiş olundu. Ulu Öndər həmişəki kimi öz dahiliyini, öz müdrikliyini bir daha sübut etdi və beləliklə Yeni Azərbaycan Partiyasının ilk konfransı Naxçıvan şəhərində keçirildi. Və Ulu Öndər Heydər Əliyev Yeni Azərbaycan Partiyasının sədri seçilmişdir. Mehriban xanım, bu 25 illik tarixi yola nəzər salanda partiyanın tarixinə hansı imzalar atıb? 25 il, bilirsiniz, həmi çox bir qısa müddətdir, həmi eyni zamanda çox bir böyük bir rəqəmdir, tarixdir. 25 il bizim partiyamız üçün çox uğurlu oldu. Bizim partiyamız yarananda müxalifət partiyası kimi yaranmışdı və çox qısa bir müddətdə iqtidar partiyası oldu. Dünyada çox partiyalar var, amma hər partiyaya nəsib olmur ki, bu cür qısa müddətdə iqtidar partiyası olsun, sözün əsl mənasında xalqın partiyası olsun. Yeni Azərbaycan partiyası xalqın partiyası oldu. Çünki bunu Yeni Azərbaycan Partiyasının yaradıcısı Ulu Öndər Heydər Əliyev idi. Və bugün Heydər Əliyevin layiqli davamçısı, bizim partiyamızın sədri, möhtərəm prezidentimiz Cənab İlham Əliyev bizim partiyamızı uğurla gələcəyə aparır. Və biz bir partiya üzvləri olaraq hamımız səfərbər olmuşuq sədrimizin yanında. Və Yeni Azərbaycan Partiyası çox imzalara atıb. Demək olar ki, Azərbaycanın, harada ki Azərbaycanın bir qələbəsi, bir uğuru var, orada mütləq olaraq Yeni Azərbaycan Partiyasının ismi səslənir. İstər bələdiyyə seçkiləri, istər prezident seçkiləri, istər ölkənin ictimai siyasi həyatında, istər vətəndaşın gündəlik həyatında. Hər bir sözün əsl mənasında bizim gündəlik həyatımızda bizim partiyamızın geniş əhatəsi, bizim partiyamızın bir kölgəsi görsənir. Təşəkkür edirəm Mehriban xanım cavabınıza görə. Ümumilli lider Heydər Əliyevin belə bir tezisi var idi. YAP dünənin, bugünün, gələcəyin partiyasıdır. Bu tezis bugünün reallığında öz təsdiqini necə tapır? Ümumilli liderimiz Heydər Əliyevin bütün çıxışları, bütün tezisləri əbədi yaşardı. Amma hər zaman mən bir Yeni Azərbaycan Partiyasının fəalı kimi özümdə, ürəyimdə hər zaman siz
dediyiniz tezisi duran Yeni Azərbaycan Partiyası dünənin, bugünün və gələcəyin partiyasıdır. Öncədəki sualda partiyanın bizim ölkənin, vətəndaşların həyatında oynadığı roldan danışdıq və əminliklə deyə bilərik ki, Yeni Azərbaycan Partiyası həqiqətən dünənin, bugünün və gələcəyin partiyasıdır. Dünənin, çünki onun yaradıcısı Ulu Öndər Heydər Əliyevdir. Çünki bizim böyük ziyalılarımız Yeni Azərbaycan Partiyasının ictimai həyatında çox fəal iştirak ediblər. Bugünün və gələcəyin, çünki bizim partiyaya, siz bilirsiniz ki, böyük bir gənclər axını var və bu sözsüz ki, bizim partiyanın uğurları ilə bağlıdır. Apardığı, bizim möhtərəm prezidentimizin, sədrimizin, İlham Əliyev cənablarının apardığı uğurlu siyasətlə bağlıdır. Və sözsüz ki, partiyamızın sədr müavini, ölkənin birinci vitse prezidenti Mehriban xanım da çox böyük, geniş şahəli fəaliyyəti bizim gənclərimizə hər zaman bir təkan olur, bir katalizator olur ki, onlar qarşısında böyük, öz qarşılarında böyük bir məqsədlər qoysunlar və onlara nail olsunlar. Və biz ölkəmizdə keçirilən müxtəlif beynəlxalq tədbirlər, forumlar, yarışmalar, hər hansı bir dünya miqyasında keçirilən, təşkil olunan iclaslar, toplantılarda biz hər zaman müşahidə edirik ki, onların arasında çox sayılı gənclərimiz var. Və bu, ümumilli liderimiz Heydər Əliyevin həmin tezisinin bilavasitə təsdiqini sübuta yetirir ki, həqiqətən də gələcəyimiz də Yeni Azərbaycan Partiyasının birgə olacaq. Mehriban xanım, YAP tariximizə bu imzanı datıb, Qələbələr Partiyası. Bununla bağlı fikirləriniz? YAP sözsüz ki, əminliklə demək olar ki, Qələbələr Partiyasıdır. Hər bir qələbənin arxasında böyük, müdrik, rəhbər, uzaq görən insan, vətənpərvər, insan dayanır. Və bizim partiyanın uğurları hər bir partiyanın vətəndaşının, partiyanın üzvünün uğurlarıdır. Və ilk öncə onun sədri, möhtərəm cənab prezidentimiz İlham Əliyevin uğurlarıdır. Bizim partiyamız, siz bilirsiniz ki, dəfələrlə seçki kampaniyalarında iştirak edib. Bizim partiyamızın üzvləri bələdiyyə seçkilərində təmsil olunur, çox sayılı. Parlamentdə bizim partiyanın üzvləri təmsil olunur və hər bir partiyanın üzvü əminliklə deyə bilər ki, biz Yeni Azərbaycan Partiyasının üzvləri olaraq vətənimizə xidmət edirik. Bizim partiyamızın sədri İlham Əliyev demişdi. O demişdi ki, mən hər bir Azərbaycanlının prezidenti olacağım. Mən Azərbaycan vətəndaşının bir nömrəli xidmətçisiyim. Və biz Yeni Azərbaycan Partiyasının fəalları olaraq hər zaman öz sədrimizin tapşırıqlarını həyata keçirməyə səfərbərik və özümüzü vətənə, xalqımıza xidmətçi kimi qəbul edirik və fəaliyyətimizi bu istiqamətdə qururuq. Və Qələbələr Partiyası, mən ümidvaram ki, Yeni Azərbaycan Partiyası əbədi Qələbələr Partiyası olacaq. Və insanlarda çox böyük inam var bu partiyaya və sözsüz ki, möhtərəm prezidentimizə, bizim partiyamızın sədrinə. Mehriban xanım, Yeni Azərbaycan Partiyası eyni zamanda qadınlara, gənclərə də böyük ehtimad göstərir. Gənclər proqramları qəbul olunub. Daha sonra partiyanın üzvlərinin 40% böyük əksəriyyəti gənclərdən ibarətdir. Bununla bağlı fikirlərinizi öyrənmək istəyərdik. Yeni Azərbaycan Partiyasında qadınların və gənclərin sayı yetərincədir. Sözsüz ki, onlar Azərbaycanın ictimai-siyasi fəaliyyətində geniş təmsil olunurlar. Yeni Azərbaycan Partiyasının Sabunçu rayon təşkilatında çox sayda qadınlar və gənclər təmsil olunur. Və istər rayonumuzun ictimai-siyasi həyatında, istər profesional fəaliyyətdə biz
Demək olar ki, müşahidə edirik ki, gənclər və qadınlar geniş təmsil olunur. Bu da xalqın Yeni Azərbaycan Partiyasına olan etimadını bilavasitə sübut edir. Mehriban xanım, Yeni Azərbaycan Partiyasının 25 illik yubiley ərəfəsindəyik və silsilə tədbirlər başlayıb artıq Azərbaycanda, paytaxt Bakıda və regionlarda. Bəs Sabunçu rayonunda hansı tədbirlər həyata keçirilir? Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatının fəalları böyük əhval-ruhiyyə ilə Yeni Azərbaycan Partiyasının 25 illik yubileyinə hazırlaşırlar və bu ərəfədə çox sayılı silsilə tədbirlərimiz olmuşdur. Belə ki, rayonumuzun müxtəlif qəsəbələrində Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatı tərəfindən idman turnirləri, şahmat turnirləri, qan vermə aksiyaları, könüllü qan vermə aksiyaları həyata keçirilmişdir. Partiya veteranlarla görüşlər keçirilmişdir, gənclərlə görüşlər keçirilmişdir və Yeni Azərbaycan Partiyasının 25 illik yubileyi ərəfəsində təntənəli tədbirlər bugün də davam edir. Təşəkkür edirəm Mehriban xanım studiyamıza gəldiyinizə və suallarımızı ətraflı cavablandırdığınıza görə. Çox sağ olun Günay xanım. Sağ olun. Bu qədər hörmətli tamaşaçılar, xatırladım ki, studiyamızın bugünkü müsahibi Yeni Azərbaycan Partiyası Qadınlar Şurası İdarə Heyətinin üzvü YAP Sabunçu rayon təşkilatının sədri Mehriban Abbasquliyeva idi. Sağ olun, salamat qalın.